Buyurabilirsiniz. Sualınızı soruşun. Sizi işitirim. Vallahi bilmek istirdim ki bir kadın hamile olandan sonra onun karnındaki uşağın kusurlu ve əlil bir uşaq olduğu bilinirse, anasısa bu xəstə uşağı saldırmak istemezsə, əri məcbur eləyə bilər? Hayır, elbette ki olmaz. Yani kusurlu bir uşağın dünyaya gelmesine imkan verməliyik? Uşağın kusurlu olduğuna göre onu heç vaxt saldırmak olmaz Hacı Rıza. Hələ onun anasını buna məcbur edilməsini demirəm. Siz buna eminsiniz? Bəli, mən buna eminim. Bağışlayın Hacı Ağa. Ama mənə elə gəlir ki siz səhv edirsiniz. İşe bir bak, bu eyniyle yuxumdakı kimidir. Sadece onun əksi oldu. Orada mən sizə demişdim ki siz səhv fətva verirsiniz. İndi də siz bu sözü mənə deyirsiniz Hacı Rıza. Bəs siz niyə elə düşünürsünüz ki mən səhv eləyirəm Hacı Rıza? Vallahi axı necə deyim? Mən belə düşünürəm ki həkim yoxlamasından sonra uşağın qüsurlu olduğu bilinərsə qadın onu niyə dünyaya gətirməlidir? Əvvəla siz məndən daha yaxşı bilirsiniz ki, şəriətdə hökmlərin verilməsi sadəcə insanın düşüncələrinə əsaslanmır. Bu demək deyil ki, belə hökmlər ağla uyğun deyil. Sadəcə insan ağlının hərdən bəzi şəriət hökmlərinin səbəbini dərk eləməyə qüvvəsi çatmır. Lakin mənim sizin sualınıza olan cavabımın normal insan düşüncələrinə uyğun çox səbəbi var. Hansı səbəblər deyirsiniz Hacı ağa? Ana bətindəki uşağın qüsurlu olduğunu biləndən sonra niyə onun bu dünyaya gəlməsinə imkan verək? Həm özü əzab əziyyət içində olsun, həm də ki ətrafdakılar. Hacı Rıza, heç bir həkim 100% qətiyyətlə deyə bilməz ki, ana bətindəki uşaq hansı formada qüsurludur. Məyər sən bu Hacı Mənsuru tanımırsan. Keçən il ayrı-ayrı yerlərdə 4-5 həkim ona demişdi ki, sənin uşağın əlildir. Yadında deyil o buna görə nə qədər narahat idi. Amma uşaq dünyaya gəldi və heç bir eybi olmadı. Hardan bilmək olar ki, ana bətində qüsurlu olan bir uşağı bəlkə də dünyaya gələndən sonra müalicə eləmək olar. Tibb elmi sürətlə inkişaf eləyir. Bəlkə də onu gələcəkdə müalicə eləmək olar. Hacı Rıza əzizim, bütün bunlar bir yana. Məyər məhz qüsurlu olduğuna görə biz hər hansı bir insan haqqında ölüm hökmü verə bilərik? Əgər qüsurlu insanların öldürülməsi haram olmasa, onda gərək yer üzündəki bütün qüsurlu insanları öldürsünlər ki, qoy sizin dediyiniz kimi, onların bu dünyada əzab əziyyət içində yaşamaqdan canları qutarsın. Hacı ağa, mən sizə analarının bətnində olan uşaqlardan danışıram. Bu dünyada yaşayan adamlara demirəm. Bəlkə də səhviniz buradadır ki, Hacı Rıza. Ana bətnindəki bir uşağı insan saymırsınız. Uşaq anasının bətnində həbsdə olduğuna görə, onun insanlıq hüquqlarını əlindən almaq olmaz. Onun da yaşamağa haqqı çatır, elə deyil. O da insandır. Sadəcə bizlərdən çox balacadır. Çox köməksiz bir insandır. Əgər Allah Taala bizə qüsurlu və əlil bir uşağı qismət eləmək istəyirsə, bu mütləq bizim üçün ilahi bir sınaqdır. Əgər biz o uşağı qoruyub, onun rahat yaşaması üçün çalışsaq, bunun Allah yanında çox böyük bir savabı var. Amma əgər müxtəlif bəhanələrlə öz rahatçılığımıza görə onu bu dünyada yaşamaqdan məhrum eləsək, axirətdə bizi ağır bir əzab gözləyir. Çünki və innahu huva əmatə və əhya, insanların öldürülməsi və dirildilməsi Allahın əlindədir. Cahillik dövründə ərəblərin belə bir adəti var idi. Belə ki, onlar nə vaxt kasıbçılıqla, başqa maddi problemlərlə üzləşəndə, öz övladlarını öldürürdülər ki, onların çətinliyə düşməyini, aclıq çəkməyini görməsinlər. Allah Taala belə bir ayə nazil elədi və dedi: "Vəla taqtulu ovladukum xəşyətə imlaq. Nəhnu nərzuquhum və iyyakum." Yəni kasıbçılığa görə öz övladlarınızı öldürməyin. Onların ruzisi ilə sizin öz ruziniz mənim əlimdədir. İnnə qatləhum kənə xatən kəbira. Onların öldürülməsi çox böyük bir səhvdir.